Biz bilirik ki, Allahın endirdiyi ilk aya İqradır. İqra oxumaq, araşdırmaq, daha çox öyrənmək deməkdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə gələn ilk ayənin məqsədi Allahın ona birbaşa biliyi verməsi demək idi. İqra bismi rabbik, yaradan Rəbbinin adı ilə oxu. Və ilk vəhyə baxdıqda görürük ki, İqra kəlməsi iki dəfə təkrar olunur. İqra bismi rabbikəlləzi xaləq və bir ayə sonra yenidən İqra və rabbukəl əkram. Bəzi alimlər deyirlər ki, təkrarlanmanın məqsədi birinci İqranın İslami elmlərə istinad edilməsidir. Çünki o, Allahdan gələn elmlə bağlıdır. İqra bismi rabbik. İkinci İqra isə dünyavi elmlərə istinad olunur. Çünki bundan sonra Allah Teala İqra və rabbukəl əkram əlləzi alləmə bil qaləm deyir. O Rəbbin ki, qələmlə yazmağı öyrətdi. Bəs qələm nəyə şey yarayır? Alimlər öyrəndiklərini, araşdırdıqlarını bu qələm vasitəsilə yazır, kitab alına salırlar. Ensiklopediyalar, tədqiqatlar, bütün dünyavi elmlərin hamısı qələm vasitəsilə yazılır. Beləliklə, Allah bizə deyir ki, ilk olaraq din elmlərini öyrənin, ikinci olaraq isə bu dünyanın elmini öyrənin. Şübhə yoxdur ki, Allah biliyi, düşünməyi, savadı və təfəkkürü mükafatlandıracaq. Əvvəlki dinlərdən, digər mədəniyyətlərdən fərqli olaraq elmi inkar etmək İslam tarixində yoxdur. Bizim dinimiz elm və dinin bir yerdə olduğu yeganə dindir. Əgər biz qərb mədəniyyətinin qaranlıq əsrlərinə, orta əsrlərə baxsaq görərik ki, insanlar ancaq inqilablarla, reformlarla, dini rədd etməklə və kilsənin zəncirindən uzaqlaşmaqla elmdə irəliləyə biliblər. Və reformlardan sonra da intibah dövrü baş verdi. Biz insanlıq tarixində yeganə ümmətik ki, dinimizi yaşamağın, dindarlığın zirvəsinə çatdığımız vaxt elə elmin də zirvəsinə çatmışıq. Dinimizi gözəl yaşadığımız vaxt dünyəvi elmimiz də olmuşdur. Din elmlərini başa düşdükdə bu bizi kimyaya, biologiyaya, tibbə, astronomiyaya həvəsləndirdi. Bir çoxlarının da bildiyi kimi, Xristianlığın 8-ci, 9-cu, 10-cu və 11-ci əsrlərində İslam dövlətləri dünyanın ən böyük alimlərini yetişdirirdilər. İnsan anatomiyasının xəritəsini ilk çıxaran müsəlmanlar idi. Astronomiyada öyrəndiyimiz ulduzların çoxunu adlandıran müsəlmanlar idi və ulduzların da çoxunun adı ərəb dilindən törəmədir. Həmçinin cəbri də inkişaf etdirən müsəlmanlar olmuşdur. Bugün tibbdə istifadə olunan alətlərin bir çoxu da müsəlman alimin ixtirasıdır və kimya elminin atası adlandırılan şəxs də müsəlman alimdir. Bu tibbdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da bəyinə kanalına daxil ola bilərsiniz.